Ve aleykum assalam rahmetullah. Kardeş Salih deyir ki, bilir ki, dənizdə olanlar hər şey halaldır. Amma bir şey var ki, dənizdə deyir, təkcə balıqlar yaşamır axı. Orada su iti var, morj var, bigamotlar var, ondan sonra balinalar, akulalar və s. bu kimi heyvanlar da var. Yəni deyir ki, bunlar da mı halal, yoxsa onları necə ayırmaq lazımdır? Ümumiyyətlə, dənizdə olan heyvanlar deyiləndə, səhih rəy budur ki, yəni 4 məzhəbdən gələn rəy budur ki, mütləqən suda, yəni daimən suda yaşayan su heyvanlarına söhbət gedir. Bu da balıq və balıq kimilərdir. Yəni xırda balıqlardan tutmuş akula, delvin, kasatka və yaxud və s. Bunlar ümumilikdə halaldılar. Ölüləri də halaldır. Əgər dənizdə onlar ölü tapılarsa halaldır. Yəni balıq və balıq sinifləri. Amma bundan savayı dənizdə digər də heyvanlar yaşayırlar. Krokodillər, ilanlar, tısbağalar, ondan sonra tuleynlər, su itilər, morjlar və s. Bunlar halal yoxsa halal deyil. Bu barədə 4 məzhəbdə geniş ixtilaf var. İbn Teymiyyə rəhməhullah Məcmuə Fətavasında 7-ci cildində bu rəyləri toplayaraq belə bir, yəni rəy formalaşdırır ki, deyir, əgər həmən heyvanın tövrəməsi sudadırsa, o su heyvan sayılır. Əgər onun tövrəməsi çöldədirsə, o quru heyvan yaşayır. Kimlərə aiddir bu? Suda, quruda yaşayan heyvanlara. Yəni dənizdə var mütləqən su heyvanları, yəni balıq və balıq kimilər. Bir də var suda quruda yaşayanlar. Krokodil, timsah, ilan, tısbağa, morj və s. Və biz bu heyvanlara baxırıq ki, bunların tövrəmələri əgər ki sudadırsa, bunlar su heyvanları sayılır və halal sayılırlar. Yox, əgər bunların tövrəmələri, yəni bunlar çöldə tövrəyirlərsə, bunlar quru heyvan sayılırlar və haram sayılırlar. Misal üçün tısbağa, misal üçün krokodil, misal üçün ilan və morj və s. Bunların hansı çöldə balalıysa, o çölə nisbət olunur. Hansı suda balalıysa, o suya nisbət olunur.